Hər vaxtınız xeyirli olsun Instagram və YouTube kanalımızın dəyərli izləyiciləri. Sabunçu rayonu Zabrat Məhəmmədli yolunda magistral yola yaxın 4 otaqlı həyət evi satışa çıxıb. Ev ümumilikdə 3 sotda inşa olunub, 8-200 kürsülü qoşadaşla dikilib. Şəhərə gedən bütün avtobuslar evin yaxınlığından keçir. Həyəti böyükdür, ağac əkmək üçün torba sahəsi saxlanılıb. Evdə yaşayış olmayıb, qazı, suyu, işığı hamısı çəkilib hazırdır. Evin sağına və soluna keçmək mümkündür. Evlə hasar arasında ara məsafəsi saxlanılıb. Çox gözəl evdir. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Daxil oluruq evin içərisinə. Koridor sistemindən dikilib. Aboyları vurulub, kombisli sistemi quraşdırılıb. Polun üstündən laminat vurulub. Sağ tərəfdə mətbəx, sol tərəfdə qonaq otağı yerləşir. Bura qonaq otağıdır. Qonaq otağının ölçüsü 6x4 olur. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Real müştərilər üçün də indirim olunacaq. Bura mətbəxidir. Mətbəxin ölçüsü 3x4 olar. İşıqlı həyət evidir. Yerləşdiyi yer də yaxşıdır. Magistral yola yaxındır. Ən balaca otağı budur, 2-nin 3-ədir. Ola bilər ki, biraz böyükdür, kvadrat. Daxil oluruq növbəti yataq otaqlarına. Bu yataq otağında ölçüsü 3,5-ın 4,5-ı olar. Bu otaqda 3-ün 3-ədir. Sandal qovşanda aksesuarları quraşdırılıb. Gördüyünüz kimi. Videonun aşağı hissəsində əlaqə nömrələri qeyd olunub. Əlavə sualınız olsa, zəhmət olmasa, nömrə ilə əlaqə saxlaya bilərsiniz. Diqqətiniz üçün minnətdaram.